Salam Jəlal, axşamın xeyir olsun sənə və izləyicilərimizi salamlayıram. Laçın Xankəndi yolunda Azərbaycanlı ekofəalların başlattığı etiraz aksiyası 132-ci günündə davam edir. Aksiya iştirakçıları müxtəlif dillərdə müxtəlif şüarlar səsləndirərək qarşı tərəfə tələblər irəli sürür və onlar məqsədlərinə nail olana qədər bu aksiyanı davam etdirməkdə israrlıdırlar. Qeyd edim ki, bu dəqiqələrə qədər Laçın Xankəndi yolunda ümumilikdə 83 Rusiya sülh məramlarına məxsus 83 nəqliyyat vasitəsinin, Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus isə 12 nəqliyyat vasitəsinin yolun hər iki istiqamətində maneəsiz hərəkətini müşahidə eləmişik ki, aksiya iştirakçıları yolun hər iki istiqamətində kənara çəkilərək onların maneəsiz keçidinə sərbəst şəkildə şərait yaradıblar. Bu bir daha onu sübut edir ki, aksiyanın keçirilməsinə baxmayaraq yol humanitar xarakterli keçidlər üçün açıqdır və burada yolun bağlanmasından hər hansı problemdən humanitar böhrandan söhbət gedə bilməz. Lakin buna baxmayaraq biz Ermənistan tərəfindən eyni adekvat davranışı müşahidə eləyə bilmirik. Elə bu dəqiqələrə qədər təxminən bir saat bundan əvvəl baş verən bir vacib faktı izləyicilərimizin diqqətinə çatdırmaq istəyirəm. Belə ki, Şuşa rayonunun Allahqullar kəndi ərazisində erməni təxribatı nəticəsində baş verən mina partlayışı zamanı 3 hərbi qulluqçumuz xəsarət alıb və Müdafiə Nazirliyi bununla bağlı məlumat yayıb. Həmin məlumatı yenidən izləyicilərimizin diqqətinə çatdırmaq istəyirəm. Məlumatda bildirilir ki, Rusiya Federasiyası sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində vəziyyətin gərginləşdirilməsi məqsədilə Şuşa rayonunun Allahqullar kəndi istiqamətindəki torpaq yolda Ermənistan tərəfindən növbəti təxribat törədilib. Aprelin 22-si saat 17:00 radələrində Allahqullar kəndi ətrafındakı yüksəkliklərdə yerləşən mövqeylərimizə təminat vasitələrini daşıyan Azərbaycan ordusunun hərbi yük maşını ermənilər tərəfindən qəsdən yolun hərəkət istiqamətində bastırılan minaya düşərək partlayıb. Nəticədə avtomobilin sürücüsü və maşın başçısı yaralanıb, nəqliyyat vasitəsi sıradan çıxaraq yararsız vəziyyətə düşüb. Dərhal yaralılara yardım göstərmək üçün gələn hərbi qulluqçulardan biri də piyada əleyhinə minaya düşərək xəsarət alıb. Minaya düşən 3 hərbi qulluqçumuza təxirə salınmaz tibbi yardım göstərilib. Hadisə barədə Rusiya sülhməramlı kontingenti və Türkiyə-Rusiya birgə monitorinq mərkəzinin komandanlıqlarına məlumat verilib. Baş verən hadisəyə görə bütün məsuliyyət Ermənistan hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Qeyd edim ki, baş verən mina partlayışı nəticəsində xəsarət alan hərbi qulluqçularımız təxminən bir saat bundan əvvəl hərbi tibbi yardım avtomobilində elə bu ərazidən, yəni Laçın Xankəndi yolu vasitəsilə təxliyə olunub və ərazidə yerləşən tibb müəssisələrindən birinə aparılıb və onlara tibbi yardım göstəriləcək və müalicələrinə stat veriləcək. Təbii ki, bu hadisə növbəti dəfə Ermənistanın destruktiv və qeyri-konstruktiv davranışının, həmçinin Ermənistan tərəfinin sülhdən və sabitlikdən tərəfdar olmadığının bariz nümunəsidir ki, biz bugün baş verən hadisədə bir daha bunun şahidi olduq və qeyd olunduğu kimi bütün məsuliyyət Ermənistan hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Azərbaycan tərəfi isə, yəni azərbaycanlı ekofəallar bu yol vasitəsilə Ermənistan tərəfinə, daha doğrusu Qarabağda yaşayan ermənilərə hər hansı bir problem törətmir. Onlar sadəcə olaraq Azərbaycanın Qarabağ iqtisadi rayonunda təbii sərvətlərimizin talan olunması və faydalı qazıntı yataqlarının qeyri-qanuni istismar olunub başqa ölkələrə daşınmaması üçün bu ərazidə aksiyanı davam etdirirlər və onlar Qarabağda yaşayan erməni sakinlərə hər hansı bir problem törətmir və burada yolun bağlanmasından söhbət gedə bilməz. Onların yalnız bir məqsədi var: Azərbaycana qarşı törədilən ekoloji cinayətlərə son verilsin. Elə gördüyünüz kimi onlar Rus, İngiliz, Azərbaycan dillərində şüarlar səsləndirir. Həmçinin üzərinə bu dillərdə şüarlar yazılaraq, yazılan lövhələr qaldıraraq qarşı tərəfə öz diplomatik tələblərini irəli sürürlər və məqsədlərinə nail olana qədər bu aksiyanı davam etdirəcəklər və hər hansı bir maniyyə, problem necə ki bugünə qədər onları, yəni aksiya başlayan gündən 132 gün ərzində onları bu vacib missiyadan geri çəkə bilməyibsə, bundan sonra da onlar bu aksiyanı davam etdirəcəklər. Təbii ki, bizim məlumatlarımız gün ərzində də davam edəcək və məlumatlar yeniləndikcə, hər hansı bir yenilənən məlumatlar, hərəkətlənmə olduqca biz izləyicilərimizin diqqətinə çatdıracaq. Hələlik isə mənim çatdıracağım məlumatlar Jəla bunlardır. Buyur, sözü yenidən sənə ötürürəm. Aydındır Mərahim, aksiyanın 132-ci gününün yekunlarına dair ətraflı məlumat üçün təşəkkür edirik. Aksiyada iştirak edən ekofəallarımıza və sizə uğurlar diləyirik. Hörmətli tamaşaçılarımız, xatırladaq ki, bizimlə birbaşa bağlantıda Şuşaya ezam olunan əməkdaşımız Mərahim Nəsibov idi.